Halsızlık, baş ağrısı, boğaz ağrısı, burun axıntısı, öskürək. Son günlər ətrafımızda olan bir çox insanlar bu kimi əlamətlərdən əziyyət çəkir. Xüsusilə də uşaqlar ya xəstə, ya da yenicə sağalıb. Ən böyük şikayətimiz isə sağalmaq olmur və ya bir həftə ötməmiş yenidən başlayır. Mövsümü xəstəliklərin bu qədər geniş yayılmasının səbəbi nədir və nə üçün bu qədər uzun çəkir? Həkim məsləhəti olmadan istifadə olunan siropların, antibiotiklərin xeyirləri və bilmədiyimiz hansı fəsadları var və ən əsası qrip deyil keçmir. Laqeyd yanaşılarsa çox ciddi fəsadları ola biləcək xəstəliklə bağlı mühüm məlumatlar mövzu bizikdə.